Elşan qardaş, Allah köməyin olsun, Allah sənə yaman gün göstərməsin. Sənin sayəndə qardaşların da Allah canını sağ eləsin. Cibləri dolu olsun, göy kimi dirəksiz olsunlar. Siz ki mənim balalarımı sevindirdiniz, qazanımı qaynatdınız. Allah sizə yaman gün göstərməsin. Dediyim kimi, xəstə anam var idi, bacım var idi. Elə eşitdilər, bildilər, dualarını əski eləmədilər, gəliblər. Allah köməkləri olsun, Allah canınızı sağ eləsin. Hər kəs ki bu uşaqlara yardım eləyir, Allah da onların yardımcısı olsun. Allah nə qədər ki bunların ürəyini açsınız, Allah da sizlərin ürəyini açsın inşallah. Allah köməyiniz olsun, Allah sizdən razı olsun. Anamdır. Allah canınızı sağ eləsin, həmişə var eləsin. Budaq eləsin, göy kimi dirəksiz eləsin, ruzunuzu bol eləsin. Amin. Bu da Rüfatdır, Rüfətdir. Allah canınızı sağ eləsin. Allah həmişə süfrənizi bol eləsin. Siz ki mənim süfrəmizi, süfrəmi bol elədiniz, boş keçirtdimədiniz. Allah sizi min qafı əvəzini versin. Siz bizə verdiniz, Allah da sizə versin. Çox sağ olun.